Adım İranə, soyadım Qorçiyeva. Ad soyadımı eşidən hər kəsdən duyduğum bir sualdır. Milliyyətcə təmiz Azərbaycanlıyam. Ailəm və qohum-əqraba məni Aysel adı ilə çağırır. İstoriyası uzundur, danışsam. Bacımın adı Günel olduğu üçün Aysel adı qoymaq istəyiblər. Sonra elə hamı Aysel adı ilə tanıyır məni. Liderliyi sevirəm. Düşünürəm ki, həkim olmasaydım, iş qadını ola bilərdim. Bəli var, əmim Azərbaycanda məşhur travmatoloq cərrahlardan biridir. Səhər ən tez 6-da deyə bilərəm. Ümumiyyətlə, bu Türkiyədə asistanlıq zamanlarından qalan bir vərdişdir. Belə xəstələr neçədə oyatsa? Üç bacı dolma, pomidor badımcan, biber dolması. Sadəlik, səmimiyyət və əzim. Hadisələrə və nüanslara həmən hər zaman müsbət tərəfdən baxa bilməyim. Bəzən biraz aşırı disiplin ola bilər.